İyulun 8-nin olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçici şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 31-36, Bakıda gecə 22-24, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 50-55% olacaq. Azərbaycan rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, qısa müddətli yağış yağacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 33-38, dağlarda gecə 8-13, gündüz 18-23 dərəcə isti olacaq.